Dövlət Sosial Müdafiə Fondunun sədri Elmar Mehdiyev bu gün Lerik şəhərində vətəndaşlarla görüşüb. Görüşdə Lerik, Lənkəran, Astaran, Masallı və Yardımlı rayonundan ümumilikdə 30-a yaxın vətəndaşın müraciətinə baxılıb. Müraciətlər əsasən pensiya təyinatı, başqa dövlətlərin ərazisində qazanılmış iş müddətlərinin sığorta stajına daxil edilməsi, əmək pensiyasının növünün dəyişdirilməsi, pensiyaların yenidən hesablanmasının bir sıra hüquqi aspektləri, o cümlədən müvafiq arxiv sənədlərinin olmaması səbəbindən keçmiş Sovet dövründə işlədikləri müddətin əmək stajlarına əlavə edilməməsi kimi məsələlərlə bağlı olub. Görüşdə həmçinin əmək pensiyalarının üzərinə qulluq stajına görə əlavənin hesablanması, əyani təhsil müddətinin staja daxil edilməsi, dövlət qulluqçusu kimi pensiya təyin olunması və digər məsələlər barədə təklif və şikayətlərə də baxılıb. Hər bir vətəndaşın müraciətini diqqətlə dinləyən fondun sədri problemlərin həlli ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün tabeliyindəki qurumların rəhbərlərinə tapşırıqlarını verib.